Hazırda ölkədə yoluxucu xəstəliklərlə bağlı vəziyyət nəzarət altındadır. Bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında deyib. Yanvarın 1-dən elektron reçept Azərbaycan Respublikasının bütün ərazisində tətbiq olunacaq. Bununla bağlı dekabr ayında böyük bir tədbir planlaşdırılır. Həmin tədbirdə ictimaiyyətə elektron reseptin istər tibb işçiləri üçün, istər vətəndaşlarımız üçün, istər əczaçılar üçün necə kimi faydalı olduğunu izah olunacaq. Səhiyyə Naziri qeyd edib ki, növbəti ildən elektron reseptlərdən istifadə olunacaq. Uşaqlar arasında yoluxucu xəstəliklərin immunoprofilaktikasına dair tədbirlər planı təsdiqlənib və bu tədbirlər planına uyğun olaraq ölkəmizdə uşaqlar arasında 11 yoluxucu xəstəliklərin profilaktik immunizasiyası aparılacaq. Bu proses daima mütəmadi olaraq ölkəmizdə həmişə aparılıb və indən ilə daha da müasir, daha effektiv vaksinlar gətirilir. Teymur Musayevin sözlərinə görə ölkəmizdə yetərincə vaksin ehtiyatları var. Nazir əhalini vaksinasiyadan keçməyə çağırıb. Şahnur Qasımova, Səbuhi Mustafayev, İTV Xəbər.